Avstraliyada cüdo üzrə açıq Okeaniya turniri başa çatıb. Yarışın son günündə idmançımız qızıl medal qazanıb. Cüdo klub 2012-nin yetirməsi Murad Fətiyev fəxri kürsünün ən yüksək pilləsinə qalxıb. 90 kilogram çəki dərəcəsinə mübarizəyə 8-də 1 finaldan başlayan cüdoçumuz ardıcıl olaraq Braziliya, Belçika və Böyük Britaniya idmançısını məğlub edərək finala yüksəlib. Həlləcə qarşılaşmada Estoniyalı rəqibinə də qalib gələn Murad Fətiyev qızıl medala layiq görülüb. Bununla da komandamız turniri 2 mükafatla başa vurub. Xatırladaq ki, yarışın əvvəlki günlərində qadınların mübarizəsində Aydan Vəliyeva bürünc medal əldə etmişdi. Murad Fətiyev yarışın qalibi olmaqla həm də aktivinə 700 reyting xalı yazdırıb. Bürünc mükafatçımız isə 350 xal əldə edib.